Kobani'deki Kürtlere destek talebiyle Türkiye'de Kürt fəalların hükümete karşı geçirdiği etiraz aksiyaları zamanı yaranmış karşı durmalarda ölenlerin sayı artık 16'ya çatıb, 30'dan çox xəsarət alan var. En gergin vəziyyət Diyarbakır'da da topuşmalardan sonra burada komendant saati elan edilir. Diyarbakır şehir merkezinde təhlükəsizliyə ağır texnika ve tankların müşayiyetiyle 2000 hərbçi nəzarət edir. Şehrin giriş çıxışlarında müvəqqəti posta qurulur. İstanbul, Ankara kimi şehirlerde de etirazçılar, barikadalar, gruplar, gerginlikler İstanbul'da terror təhlükəsini artırıb, təhlükəsizliyi gücləndirmə məqsədilə şəhərə əlavə hərbi qüvvələr cəlb edilib.